Bəli, bu günləri 10 may 2021-ci il tarixidir. Və ümumilli liderimiz Heydər Əliyev cənablarının 98-ci il dönümü qeyd olunur. Bütün respublikamızda olduğu kimi Ağdam rayonunda da demək olar ki, rayon ictimaiyyəti, o cümlədən idarə müəssisə rəhbərləri, Ağdam rayon icra hakimiyyəti başçısı cənab Vaqif Həsənovun tapşırığına əsasən gül qoyma mərasimində pandemik qaydaları gözləmək şərti ilə iştirak etdikdən sonra bütün rayon ərazisində ağaca əkmək kampaniyasına start verilmişdir. Gördüyünüz kimi bu gözəl parkımızda da müəyyən yerlər hazırlanmışdı ki, həqiqətən də ümumilli liderimizin 98-ci il dönümünə həsr olunmuş ağaca əkmək kampaniyası burada da davam etdirilsin. Rayon İcra Hakimiyyəti başçısı cənab Vaqif Həsənovun bilavasitə təşəbbüsü ilə rayon ərazisində 2019-cu ildə tinçsilik ərazisində salınmış ağaclardan istifadə edilərək bu günlər gördüyünüz bu parklarda və rayonun digər ərazilərində istifadə edilərək əkilməkdədir. Nəzərinizə çatdırmaq istəyirəm ki, Ağdamın tinçsilik sahəsində bu dəqiqə yüz minlərlə ağac hazır vəziyyətdə gözləyir ki, Azad Ağdamımız Allahın köməkliyi ilə minalardan təmizləndikdən sonra orada bundan da böyük ağac əkmək kampaniyalarına start verilsin. Mən hesab edirəm ki, bu illəri daha möhtəşəm bu ağac əkmək kampaniyası qeyd edilir. Ona görə ki, illər öncə fikirləşdiyimiz, arz etdiyimiz Ağdamımız artıq azaddır və Ağdamımızın azad olunmasında bax, dünya bəşəriyyətinə, Azərbaycan xalqına günəş kimi işıq saçan ümumilli liderimizin doğum gününü biz qeyd edirik və ümumilli liderimizin layiqli davamçısı, onun siyasətini davam etdirən, həmi dünya ölkələri arasında söz sahibi olan, həmi həq tarixində söz sahibi olan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarının dəmir yumruğu hesabına Ağdam rayonu və digər rayonlarımız işğaldan azad olunmuşdu və hesab edirəm ki, bu günlərimiz, bu ağaca əkmək kampaniyalarımız işğaldan azad olunan torpaqlarımız minalardan da işğaldan, mina işğalından da azad edildikdən sonra demək olar ki, start veriləcək, bundan da gözəl ağaclar əkiləcək. Və bu günləri cənab başçının tapşırığı bilavasitə ondan ibarətdir ki, Allahın köməkliyi ilə Ağdam rayonuna bilirsiniz ki, həm dəmir yol xətti çəkilir, onunla paralel olaraq 26 metr enində asfalt yol çəkilir. Cənab başçının tapşırığı bilavasitə ondan ibarət olmuşdur ki, Allah qoysa gələcəkdə həmən yol kənara əkilən ağacların əksəriyyəti meyvə ağaclarından ibarət olsun ki, həm də onun meyvəsindən, barından yol kənarında maşın saxlayarkən, yol kənarında hansısa rayonumuza qonaq gələn kənar rayonlardan olan sakinlərin saxlaması, dincəlməsi və demək olar ki, orada əgər ağaca qulluq olunursa, o meyvə ağacı olması ki, bu yol kənarında saxlayan maşın sahibinin övladları və yaxud özləri hansısa meyvədən də deyək ki, qidalana bilsinlər. Mən hesab edirəm ki, günlər rayonumuzun ərazisində bu tədbir davam etdirilir və inşallah hesab edirəm, yaxın gələcəkdə işğaldan azad Ağdamımızda bu günlərimiz davam etdiriləcəkdir. Hər birinizə təşəkkür edirəm. Gördüyünüz kimi ağac əkmək kampaniyası da öz yüksək, ruh yüksəkliyi ilə davam etdirilir.